Bundan əvvəl Şurnuxu nümunəsində biz şahid olduq ki, Azərbaycan ərazisindən keçən Ermənistana məxsus yol var idi, magistral yol. Əvvəlcə bir H2 yoldu, savaşdan sonraki bir mərhələ idi. Təbii ki, isti-isti o zaman daha çox revanşistlər bəhanələr uydururdular. Amma sonraki mərhələdə Azərbaycanın gömrük postunu qoyması, sərhəd buraxılış məntəqəsini həmin ərazidə yerləşdirməsi məsələsindən sonra H2 yatdı və ən normal şəkildə hərəkət də var. Eyni zamanda Ermənistan da hesab eləyir ki, alternativ yolla da öz fəaliyyətini davam etdirə bilər. Bu mədə hər hansı bir maneçilik də yoxdur. Hesab edirəm, Qazaxın kəndləri ilə də bağlı Gürcüstan istiqamətində yenə magistral yol, eyni zamanda kabel xətti bildirilir ki, var, yaxud da qaz magistral kəmin, yəni bu barədə hələ tam da biraz da fərqli fikirlər var. Bəziləri hətta rəsmi səviyyədə elan etdilər ki, oradan hər hansı bir magistral qaz kəməri keçmir. Yəni, hələ bu Ermənistan da dəqiqləşdirməlidir. Əgər kesirsə də, bunun hər hansı beynəlxalq hüquqa əsaslanaraq həl yolu da var. Eyni zamanda həmin ərazidə müəyyən korrektələr də etmək mümkündür. Bu mənada əsas hesab edən problem bu iki ölkə arasında nəhayət ki, anlaşma ilə bağlı prinsipial mövqeyin ortaya qoyulmasıdır. Müsbət bir adım atılıb. Sonrakı mərhələdə hələ bizi gözləyən digər məsələlər var. Qarşıda bizi Zəngəzur dəhlizi ilə bağlı. Bəli, elə sualım o istiqamətdə olacaq, Eşad bəy. Həll olunmamış digər hansı məsələlər qalıb? Yəni, 4 kəndi həll etdik. Qarşımızda olacaq, yəni həll etməli olduğumuz vacib hansı məsələlər var? Sülh danışıqları mı, Zəngəzur dəhlizi və ya digər 4 kəndlə, hansı ki, anklav olan kəndlərlə və ya sizin başqa digər variantlarınız? Hansı məsələlər var hələ də ki, həll edilməlidir? Öncə dövlət rəhbərləri arasında 7 dekabr 2023-cü il bəyanatına istinad olunmalıdır, heç şübhəsiz. İlk dəfə olaraq həmin gün dövlət rəhbərliyi demək iki ölkənin hər hansı bir xarici müdaxilə olmadan, vasitəsiyə ehtiyac duymadan sülh məramlı mövqe ortaya qoydular və ondan sonraki mərhələdə məsələlərin iki tərəfli müstəvidə həlli istiqamətində prinsipial razılıq elan olundu. Və bunun ardınca sərhəd komissiyalarının fəaliyyətinin intensivləşdirilməsi, delimitasiya, demarkasiya prosesinin başlanması və 4 kəndlə bağlı xatırlayıcısı yanvar ayında cənab prezidentin mövqeyi olmuşdu ki, ilkin mərhələdə 4 kənd azad olunur, anklav olmayan kəndlərdən söhbət gedir. Sonrakı mərhələdə digər kəndlərlə bağlı da proseslər davam edəcək. Həm komissiyalar səviyyəsində, həm də müxtəlif rəsmi görüşlər çərçivəsində. Və hesab edirəm ki, indiki müstəvidə elə bu kəndlərin azad olunacağı barədə anonsun ardınca, razılaşmanın ardınca Ermənistanda növbəti dəfə revanşistlərin baş qaldırması və onların hətta magistral yolu kəsib, təsəvvürləyin ki, o yolu ki, narahatdırlar ki, Gürcüstana gedən yol Azərbaycanın nəzarətində düşəcək, hər hansı problem yaranacaq. Bugün Ermənistanda revanşistlər yolu kəsiblər və hərəkətə imkan vermirlər. Yəni, bu onunla xəbər verir ki, Nikol Paşinyanın və erməni xalqının düşmənləri əslində xaricdə deyil, həm də daxildədir. Yəni, onları həm də bir qızışdıran qüvvələr də var.